Bu bitkinin, bu təsərrüfatın həm tibbi əhəmiyyəti var səhiyyə sahəsində, yəni bir çox xəstəliklərin müalicəsində, bioloji aktiv maddələrin hazırlanmasında, indi müəllim danışacaq yəqin ki, sonraki vaxtda yağının hazırlanması, çayının hazırlanması müxtəlif belə bu sağlamlıq üçün həm insanlarda, hətta da heyvanlarda belə çox müalicəvi bir tərəfi var. Biz bundan mütləq şəkildə istifadə etməliyik. İkinci bir tərəf isə iqtisadi əhəmiyyətidir, təsərrüfat əhəmiyyətidir. Azərbaycanın ən böyük potensialı, mən həmişə demişəm, hesab eləmişəm ki, aqrar sahədir. Aqrar sahə təkcə kənd təsərrüfatı demək deyil, həm də bir sənaye formasıdır. Yüngül sənaye, yeni sənayətə aqrarla bağlıdır. Yəni bizim ölkəmizin böyük gəlirlərə ehtiyacı var. Öz coğrafi, mümbit şəraitimizdən, torpağımızdan, iqlimimizdən istifadə etməklə. Burada da ən yaxşı deyək ki, gəlirlilik, məhsuldarlıq, eyni zamanda ekoloji baxımdan, torpağımızın mümkünləşməsi baxımından, gəlirlilik baxımından və kəndlərin məskunlaşması, əkin bitkisinin aqrar təsərrüfatının artması baxımından bu bitki inanılmaz dərəcədə faydalıdır. Ona görə də hesab edirəm ki, bu Azərbaycan mövcud potensialından istifadə edərək, bu bitki üçün əlverişli mümbit şəraitdən istifadə edərək bu işi genişləndirməliyik. Bizim bayaq qeyd olundu, böyük bir torpaq sahələrimiz şuranlaşıb, haradasa ölkə ərazisinin yarıdan, torpaq fondunun yarıdan çoxu şuranlaşıbsa, bu bitki vasitəsilə biz bunları bərpa edə bilərik. Həm qısa müddətdə, həm daha ucuz. Verilişdən qabaq mənimlə söhbət elədik, qeyd elədi ki, deməli, şuranlaşmadan torpaqları azad eləmək üçün təxminən 5-6 min manat bir hektarına pul tələb olunur. Amma amarant bitkisinin əkinçiliyini tətbiq eləmək vasitəsilə bu xərc bir 10 dəfə aşağı salınır. 300-500 manat civarında. Beləliklə, ucuz qiymətə biz bütün torpaq fondumuzu mümkünləşdirə bilərik. Kənd rayonlarında böyük təsərrüfatlar salaraq əhalini işlə təmin edə bilərik. Ölkə büdcəsində çox böyük gəlirlər əldə edə bilərik. Xüsusən heyvandarlıqda yem kimi istifadəsi zamanı yüksək məhsuldarlıq əldə olunur. Heyvanların həm ətlik, həm südlü istiqamətdə bu hədsiz digər yemlərdən 10 dəfə daha güclüdür. Həm heyvanlar sağlam olur, həm də çox məhsul verir. Təsəvvür edin ki, həm bitkiçilikdə aqrardan gəlir götürəcəyik, həm heyvandarlıqda gəlir götürəcəyik, həm bizim paytaxtda Ağşan kənd əhalisi öz rayonunda, kəndində iş qurub, təsərrüfat qurub, 100 mindən insan özünü işlə təmin edəcək, ölkəmiz gəlirlər qazanacaq və biz ixrac eləyəcəyik. Bəli. Və şuranlaşmadan xilas edilmiş torpaqlarda təkcə bu bitkinin yox, digər əkinləri də artıraraq aqrar sektordan biz indikindən ən azı 10 dəfə artıq potensialımız var gəlir əldə etməyə. Ölkə miqyasında bu işi qurmaq lazımdır. Buradan iqtisadi, maliyyə, aqrar faydalardan əlavə biz əhalinin sağlamlığının da təminatı üçün indi müəllim gətirib bir neçəsini, müəllim orada qeyd eləyəcək, yağı, çayı və sair məhsullar var ki, xərçəngdə tutmuş bütün xəstələrə çox müsbət təsir göstərir və əhalimizin də sağlamlığı. Yəni mən bunu bir möcüzə hesab edirəm, deyim ki, mən aqrar sahə ilə bağlı bir 20-30 il araşdırmalar aparıram, müxtəlif tədqiqatlar, yazılar falanlar, mən belə bir şey inanmazdım. Yəni bizdə burada sınaqlar keçirdik. Südün bir aylıq buzoyu yanında olan inəyin südünü 1,20 o şeylər bizdə də var analizlər 1,26-dan qaldırdı 15 günə 3,6-ya südün yağı. Heyvandarlığın inkişafında da əhəmiyyətli. 3 dəfə qaldırmaq. Bəli. Üstəlik də 20% 15 gün içində 20% südün məhsulu artırdı. 4 litr alan adam 5 litrə başladı. Yəni elə bir sahədir ki, eyni zamanda o gəlir mənbəyi olaraq da gəlirlə çoxdur. İnsan sağlamlığı, heyvan. Sonra əti yoxladıq. Bir ay biz bir heyvana baxdıq. Əti, biz xolesterin çox bir gözəl ət alındı. Həmən o əti, ətçilik üzrə elədikdə satışa verəndə onu satan qəssab bizə yalvarırdı ki, bu ətdən yenə varsa bizə verin. Bu çox gözəl ətdir. Cahmat bunu göydə axtarırlar. Bax bu əti. Çox dadlı ət olur, çox qəşəng əti olur heyvanın. Xolesterini təmizləyir. Bu böyük bir lokomotiv olar kənd təsərrüfatında. Birincisi torpaqlarımızı münbitləşdirir. İkincisi fermerlərin işləyən vaxtları, yay vaxtları çox vaxtı fermerlər işləmir. Kanikula çıxırlar, boş qalır yerləri. Ondan istifadə edirlər. İkinci də növbəti əkində də həm məhsuldarlığı ucuz düşür, həm də qiyməti enir, xərci və məhsuldarlığı artır. Vegetativlik əmsalına baxanda həm ilin hansı aylarında mümkündür, məhsuldarlıq dövrü nə qədərdir, yetişmə dövrü və ildə məsələn 2 dəfə əkmək mümkündürmü? Belə. Yox, bunu vegetasiya dövrü 120 gündür vegetasiya dövrü. Bunu əhmək olar mayda, mart, aprel ayında 15-18 dərəcə istilik olanda, torpaqda 12 dərəcə, 15 dərəcə istilik olanda əhmək olur.
Bu sevən bitkidir. Amma əkin müddətində bunu məsələn yemçilik üzrə eləsən 3 dəfə pişmək olur. 3-4 dəfə. Mən sizə bir dənə misal gətirəm. Heyvandarlıq üçün yemçilikdə bundan çox verən məhsuldurluq bir illik yoxdur. Çünki bunun birinci üzvü hardasa pişmək olur. Bizim keçirdiyimiz öz sınaqlarımızda 100 hektara yaşıl kütlə senar formasında 150 ton. Bir biçimdə. Bir hektarda. Hələ bunun özü 4-5 dəfə artıqdır digərlərinə. 3 dəfə pişsən, ən aşağısı bir 400-500 ton 300 ton bu rəylərdə almaq olur. O da misal üçün də deyim ki, Qardalının silosunda maksimum 30 ton, 20 ton, maksimum 40 ton ala bilirlər. Yəni bu 10 dəfədən çox fərq edir. Bəli. Məhsuldarlığı da çoxdur və Qardalı silosundan Azərbaycan Respublikasının Kənd Təsərrüfatının yanında Yemçilik İnstitutunun mütəxəssislərinin qiymətinə görə bizdə verdiyi arayışa görə bu Qardalı silosundan senaşından 2 dəfə heyvana zərur